vaxtınız xeyir olsun. Bu həftədə Şou Məkanın ulduzları ən son xəbərləri ilə bizim məkanda. Onların həftə ərzində olan xəbərlərindən siz də xəbərdar olmaq istəyirsinizsə, o zaman başladıq. Bu həftə Şou Məkanda görəcəksiniz. Sevdə Ələkbərzadədən heç yerdə eşitmədiyiniz İsmarıc. Bilin ki, əgər mən tərəfdən sakitçilik varsa, deməli bu sakitçilikdən sonra böyük bir hayküy gəlir. İstəməzdim, yox, istəməzdim səhnədə olsunlar. İlhamənin şəxsi həyatında problemlər yaşandığı eşidildi. Mən çünki çəkinmirəm, heç nədən utanmıram. Oksana məhkəməyə verildi. Heç də vecimə də almamışam, necə istəyirsiniz? İstəyirsiniz, məni məhkəməyə verin. Qalmaqal edib ortalıqda görünməyən şou nümayəndələri yaman mehriban idilər. Aybəniz xanımın qızı Aynişanın nişanlanması xəbərləri sənətkarı əsəbləşdirdi. Adı bezdim də mən. Hə, hirslənirəm. Əvvəllər biraz deyirdim ki, bunlar niyə belə eləyir? Sonra görəm, yox, elə bunlar istəyir ki, bu qız tez ərə getsin. Ən son xəbərlər, təqdimatlar, qalmaqallar, Şou Məkanda. Xatırladaq ki, informasiya dəstəyimiz gecə.az saytıdır. Maqazin dünyası və verilişlərimiz haqqında ən son məlumatları gecə.az xəbər portalından əldə edə bilərsiniz. Vətəndə gec-gec görünsə də yaradıcılıq xəbərləri ilə səssiz sorağı tez-tez xarici ölkələrdən gələn Sevdə Ələkbərzadə bu həftə yolunu bizim məkandan saldı. Hər zaman maraqlı və yadda qalan layihələrlə gündəmdə olan Sevdə Ələkbərzadə bu dəfə də həmişəki kimi yaradıcılıq xəbərləri ilə bizim məkanda. Axır ki, Sevdə bizə 3 ildir davam edən layihənin son işləri ilə bağlı danışdı. Artıq işlər sona yetdi. Albomun dizaynində çalışırıq. Və belə fikirləşirəm ki, ya bu ay, ya martın əvvəli albom işimizi görəcək və bir neçə əsərə klip də çəkiləcək. Bəs bir layihə üçün 3 il çox deyil? Azərbaycanda analoq olmayan bir layihədir. Məncə gözləməyə dəyər. Analoqu olmayan bu layihə əziyyətsiz ötüşməyib. Qeyd edə bilərəm ki, çox əziyyət çəkmişəm. Mən tək deyiləm, bir çox musiqiçilər çalışıb albom üzərində. Səncə bu qədər əziyyət zaman bir layihə üçün dəyərdimi? Bu albomda digər albomlarım kimi beynəlxalq səviyyədə öz layiqli yerini tapa biləcək. Qarım, qəlbimdəsən, ürəyimdəsən, sevən qəlbimləsən. Efirlərə niyə biganəsən? Mən ümumiyyətcə, hansısa bir layihə üzərində çalışanda efirlərə çıxmalı vaxtım olmur. Ona görə insanlara, adi insanlara elə gəlib ki, Sevdə Ələkbərzadə nəsə sakit oturub. Sevdə, bəs səni sənətdən bu qədər uğurlu işlərdən uzaq nəsə ala bilər? Yəqin ki, can sağlığı ola bilər. Yəni, hər bir şey Allahın əlindədir də, yəni... Biz bilə bilmərik, yəni mən deyə bilmərəm, nə ola bilər. Bəs sevgi? Yox, bunun mənim sənətə heç bir adiyyətim yox. Adiyyəti yoxdur. Sevdə Ələkbərzadədən heç yerdə eşitmədiyiniz İsmarıc. Bilin ki, əgər mən tərəfdən sakitçilik varsa, rusların bir sözü var. Zatişi birid buri. Deməli, bu sakitçilikdən sonra böyük bir hayküy gəlir. O həyküyü də məndə yalnız sənətlə gələ bilər. Nə deyək, tək bu sakitliyin arxasından möhtəşəm səssin eşidilsin. Hər zaman şəxsi həyatını gizli saxlayan reper Malik bu həftə övladları haqqında ağız dolusu danışdı. Keçmiş dəyirman qrupunun üzvü Malik ilk dəfə öz övladları haqqında
şov məkana danışdı. Allah bütün balanları saxlasın. Malik kiçik kızı Xədicəni görün necə ifadə etdi. Kserakopiyamdır, düzdür. Xədicədir, bir yaş 7 aylıqdır. Çox nadinc bir uşaqdır. Terminator'ın mini versiyasıdır. Çanizdən də belə danışırdım. Çaniz biraz büyüyüb, biraz sakitləşib, ağırlaşıb, yəni məktəbə gedir, 4-cü sinifdədir, 5-ci sinifdədir, yəni 12 yaşı olacaq iyulda. Ona görə o biraz səsi çıxmır, amma o balaca o müsibət, o balaca müsibət. Belə baxırıq ki, Xədicə sənin yolunu davam etməsə yaxşıdır. O elədir ki, o deyə biləcək, ha, ondan rapper də çıxar, yəni çox şey çıxar ondan. Malik, həmkarların bu sözündən inciməsə yaxşıdır. İstəməzdim, yox, istəməzdim səhnədə olsunlar. Heç kimi, yəni, heç kim məndən inciməsin, bu sadəcə olar mənim subyektiv fikrimdir. Yəni, istəməzdim. Biz də sənin övladlarını can sağlığı diləyib keçək növbəti suallara. Cibdə varsa bu, life is wonderful. Cibdə varsa bu, life is wonderful. Görək, dəyirman hələlik dayanıb, yoxsa ümumiyyətlə dağılıb? Nə baş verib? Dəyirman qrupu dağılmayıb, o dayandırılıb sadəcə olaraq. Qrup dayandırılsa da, maşallah, hələ ki dostluğunuz davam edir. Bizi nə komersiya saxlayır bir-birimizin yanında, nə pul, ancaq mənəvi hansı bir duyğulardır, hisslərdir. Malik, dəyirmanın adını başqa qrupa ad olaraq verərsiniz? Yox, adı heç kimə heç vaxt, yəni özümüzlə aparacaq ancaq. Çünki bu tək qrup deyil, bu bir dövrdür, bir zəmanədir. Bu adla biz böyümüşük ümumiyyətlə. Hörmətli gənc rəbirlər, eşitdiniz də, əgər belə bir fikriniz varsa, bu fikirdən imtina etsəz yaxşıdır. Malik, keçək sənin solo kariyerana. Nə yeniliklər var? Mən böyük bir tədbir görürəm indi, yəni çox hazırlaşıram, bir neçə klip çəkdirirəm, albom artıq hazırdır, çapa gedir. Yəni, mütləq sizi öz tədbirimdə gözləyəcəm, gəlməsiz, incəyəcəm sizdən. Təki sən iş gör, biz gələrik. Qara saçlarında dolanır bitir, baxım gözlərinə mən getirmirdim. İncə dərinə toxunulurdu, ömürlü səninlə qalın dünyanına. Bəs albomda hansı ifalar olacaq? Sırf sol albomdur, progressiv soldur, club soldur, sol musiqisidir, lirik. Ritmik, hərdən bir, yəni, Ivan Dorn stilində, bəlkə progresiv sol çox adam bilmir nədir, amma həmən bu ifaçının stilindədir. Malik, tək solo ifanla dəyirman qrupunda olduğu qədər seviləsən. İllərdə yaradcılığında, xarici görünüşündə, şəxsi həyatında böyük dəyişikliklər olan İlhamə Qasımova haqqında gəzən söz-söhbətlərə açıqlama verdi. Səhnəyə gələn gündən uğurlarının ardı arası kəsilməyən, digər həmkarlarından fərqli olaraq həqiqətən də yaradıcılıq işləri həyata keçirən İlhamə Qasımova şov məkanın efirində. Mən İlhamə, bütün yenilikləri şov məkanda qaçırmayın. Çoxdan da İlhamənin şov aləmində görünmədiyinə baxmayaraq, onun şəxsi həyatı haqqında söhbətlər səngimədi. Davam eləyir, yaxşıdır hər şey, belə sözlər yoxdur, yalan söhbətdə inanmayın. İlhamənin şəxsi həyatında problemlər yaşandığı eşidildi. Belə şey olanda, ha bax gözüm desəm, özüm açıqlasam, onda inanın. Mənim dilimdən çıxmırsa, heç vaxt heç nəyə inanmayın. Müğənni şəxsi həyatı haqqındakı söz-söhbətlərə şov məkanda son qoydu. Və salam, mən onu deyirəm, kənardan nə eşitdirsə yalandır.
Həmişə belə. Mən çünki çəkinmirəm heç nədən, utanmıram. Bir şey olanda özüm şəxsən deyərəm ki, budur halqa əziyyəm. Hər halda dediklərin şayələri yayanların ünvanına çatdı. İlhamə, öz aramızdır. Xarici görünüşündən yaman dəyişikliklər var. Liftdə də mənə kompliment dedilər. Necə yaxşıdır, adam evdən çölə çıxmır, çıxanda birdən sözləri eşidirsən, nə qəşək. Bu arada aldığın kilolar da gözümüzdən qaçmadı. Birazca yox, çoxlu kilo almışam və stradat eləyirəm zaten, əziyyət çəkirəm. Xarici şirkətlərdən biri ilə iş birliyim var idi. Olmaya bu iş birliyinə son qoyuldu. Yox, bizim işimiz davam edir. Mən çox-çox üzr istəyirəm. Çox-çox-çox-çox-çox üzr. Aha, bu arada İlhamənin telefonuna müsahibəni yarımçıq qoyub cavab verməyi önəmli tutan zəng gəldi. Bu cavabsız zəng bizə də maraqlı oldu. Nəysə, keçək verdiyimiz suala. Ay, o, kontrakt bitməyib. Sadəcə olaraq bilirsiniz necədir? Bizim iş münasibətimiz azad bir iş münasibətidir. Əgər hər hansı bir maraqlı proyekt olsa, yenə birlikdə işləyəcəm. Nə yaxşı sənə qadağalar dolu işlədiyin xarici şirkət başqa bəstəkarlarla işləməyə icazə verib. Etibardan asılıdır, insan bir-birinə olan etibarından. Çünki ilk öncə, yəni, mən tanımırdılar ki, mən bəli və bir il çox böyük, belə böyük qanunlar qoymuşdular ki, belə kəskin şəkildə bu olmaz, olmaz. Sonra yavaş-yavaş gördülər ki, heç mənə deməyə ehtiyac yoxdur. İlhamə, sənə bolluca uğur diləyib, keçək növbəti sujetimizə. Bir vaxtlar sevgisi dillər əzbəri olan tez alışıb tez sönən rəqqasə Aksana tənhalığını şov məkanla bölüşdü. Ürək Hindistanla döyünən Hind rəqslərinin mahiri ifaçısı Aksana Rəsulova şov məkana nələr danışdı, nələr. Şov məkan tamaşaçıların salamlayıram. Mən Aksana Rəsulova. Aksana məhkəməyə verildi. Xoşuma gəlmir bəzi şeylər, yəni istədiyim, o kontraktda olan bəzi şeylər düzgün gəlməyib, o həmən o proyektlə bağlı. Ona görə mən qayıtmışam, yəni heç də vecimə də almamışam. O imzaladığı müqabiləyə əməl etmədi. Onlar da deyirlər ki, bəsə kontrakt bağlanıca filan bəsbəkə, mən də demişəm ki, baş altın, necə istəyirsiniz, istəyirsiniz, məni məhkəməyə verin, məni məhkəməyə verin. Onlar da riayət etmədilər də, kontraktda olan şeylərə çoxlu, yəni düzgün olan şeylərdə elə bir ki, olmayan şeylər oldu da, bax belə. Bu qədər ağız dolusu el aləmə böyük proyekti haqqında danışan Aksana işlərini yarımçıq qoydu. Mən çox sevinirdim həqiqədən ki, mən gələcəyim fəaliyyətimi inkişaf etdirəcəm. Sadəcə bəzi xoşa gəlməyən şeylər oldu, həm də mənim bilmirəm, yadımızda da yoxsa yox, hələ o ərəflərdə qolum zədələnmişdi, yəni ona görə biraz dala çəkildi, sonra onların bir problemləri çıxdı, dala çəkildi, sonra isə mən getdim, artıq gördüm ki, həmən istədiyim, yəni ki, kontraktda olan bəzi şeylər ki var, o nisatiyyət süt yazılanı. Aksana, hər halda hər kəsin bu yarımçıq proyektlə bağlı olan suallarına bugün son qoydum. Aksana, de görək bu qədər kilo verməyinin səbəbi nədir? Olmaya problemlərim var. Siz gördüyünüz kimi arıq deyiləm. Mən hələ kökəlmişəm, mən nabarot arıqlayıram da. Ki, biraz arıqlayım, bəlkə də məşqləyimə başlamışam. Öz aramızdır, günü gündən də gözəlləşirsən. Bəlkə aşiq olmuşsan. Məndə əks nədir də, yəni depresiyadan çıxmağa, özümü biraz rahatlaşmaq üçün, yəni
daha çok kadın yəqin ki özünə əl gəzdirməlidir. Mən neyiniyim ay bacı? Is there anybody going to listen to my story all about the girl who came to stay? She's the kind of girl you want so much it makes you sorry. Still you don't regret a single day. Bu arada şəxsi həyatda vəziyyət necədir? Yox, yoxdur. Yoxdur. Hələ ki çünki bizə nəyə görə yoxdur? Çünki mən özüm ona yol vermirəm ki olsun. Əgər yol versəydim təbii ki ola bilərdi, amma yol vermirəm. Demək ki, səni sevənlər yoxdur. Belə istəyənlər o çoxdur. O çoxdur. Sevgidən doymuyub əzab çəkən Oksana elə onu bu əzaba düçar edən sevgisini çoxdan unudubmuş. Tam silindi getdim. Onu mən əminliklə deyə bilərəm, narahat olmayın. Tam silindi getdim. Sevgi mənim həyatımda o qədər belə deyə əzablar verib ki, yəni ki mən hələ ki istirahət edirəm sevgisiz. Təki bundan sonraki eşq həyatın gözəl xatirələrdə yadında qalsın. Hint sayağı rəqslərin əsasən də Oksananın yaradıcılığını sevənlər deyilənlərə görə rəqqasə çox böyük proyektə start verir. Belə böyük bir proyekt hazırlayıram, sadəcə inandırım sizi, hələ ki heç kimə heç nə açıqlamıram. Mənim 2 aylıq pulsuz məşqlərim olacaq uşaqlarla, oğlanlarla və qızlarla və onların içindən o 2 aydan sonra onların içindən mən artıq özümə bir komanda yığacam həmən o proyekt üçün. Yaradıcılığında növbədə gələn işlərin hansıdır? Bir neçə klip olacaq rəqslə bağlı, fotosessiya, kliplər. Hal-hazırda mənim bir neçə paltararım tikilir. Çox gözəl, möhtəşəm bir paltararım tikilir. Bu da Şahlıq xan deyib, ta Hindistana dək gedib çıxan emosional xanım, rəqqasə Oksana. Rəqqasə Fatiməni hələ belə görməmişdiniz. Fatimə tanınmış simalarla birlikdə maraqlı layihənin əsasını qoydu. Bu haqda ekskluziv olaraq yalnız şov məkanında görəcəksiniz. Göz dəyməsin, bu dəfə şov əhli birlikdə şov məkan kameralarına deyib gülən çalçağır qrup rəqs edərkən göründü. Hər zaman söz atıb kənara çəkilən, qalmaqal edib ortalıqda görünməyən şov nümayəndələri yaman mehriban idilər. Bu arada işıqları söndürür. Ortaya ad günü tortunun gəlişini görəndə Günay İbrahimlinin doğum günü partisi olduğunu düşündük. Uzun çalçağırdan sonra aydın oldu ki, sən demə, bu boyda həngamə rəqqasə Fatimənin böyük layihəsi olan klip çəkilişinin məşqiymiş. Bu arada müğənnilər də məşq zamanı rəqs etməkdən yorulub əldən düşmüşdürlər. Mən baş roldayam, ona görə də belə tərləmişəm. Hamı mənə qədər tərləsə, klipimiz yaxşı alınacaq, Fatimənin klipi əla alınacaq. Çox maraqlıdır, çox qəşəngdir. Dostlar 4-5 gündür məşq edirlər, mən birinci gün gəldim. Birinci günə görə öz partiyamı götürdüm, yəni qəbul elədim. Artıq Fatimənin fikirlərini öyrənsiniz, axıra hə cavabı, yəni maşallah yaxşıdır. Əslində, Hind filmlərini doğrudan da biz, belə deyək də, xalqımız doğrudan da sevirik, izləyirik. Və mən də izləyirəm əslində, ona görə düşünürəm ki, alınacaq. Günay, klipin məşqi zamanı doğum gününü qeyd edəcəklərindən xəbərim vardı. Əslində gözləmirdim, çünki birdən böyle oynadığımız yerdə elə bildim işıqlar söndü. Ümumiyyətlə, rəqs dayandı, çünki bilirsiniz ki, orada musiqi getməlidir ki, biz rəqs eləyək, sinkronları quraq. Bir də gözləmirdim, həqiqətən gözləmirdim, mənim üçün çox böyük sürpriz oldu. Deyəsən, doğum günün ilk başdan sürprizlərlə keçib, elə növbəti sürprizi özün açıqlasan yaxşıdır. 12-ni keçmişdi, 1 idi. Evdən imkan vermirlər ki, mən evdən çıxınca. Demək, plan qurublar, həm ailəm, atam, anam, həm də
prodüserim Sevinç, bacım, hamısı bir yerde imkan vermirler, mən de başa düşə bilmirəm. Tələsirəm, həm də o həddini artıq istəmişəm. Çox istəyirəm ki, mən kimə zəng edim, Sevinç telefonu söndürüb, zəng edim, zəng çatmır. Qapını açmaq istəyirəm, qoymurlar. Mən de doğrudan başa düşməyəm, nə baş verir. Sonra artıq maşına düşəndə göründüm ki, maşınımı yandırırmışlar. Üstünə şamlar yığıblar. Çox gözəl, necə deyim, hədiyə idi, bəli təsiratlar idi. Nə qədər israr etsə də, Günay ona verilən özəl hədiyyədən danışmadı ki, danışmadı. Şəxsi həyat haqqında danışmaq istəmirəm. Amma bir şey deyə bilərəm ki, çox xoşbəxtəm. Yaxşı Günay, biz də səni təbrik edib keçək hazırda iştirak etdiyin layihəyə. Rəqs artıq mən deyərdim ki, ilk gündən yəni gəlib gedirəm, çalışan vaxtı vaxtında gəlim. Həm maraqlıdır, çünki başqa bir sənətdə olub, məhz düz əslində bilməliyik bizdən, yəni rəqsi hər bir müğayəni bilməlidir, bir yerdə oynamaq və ondan da əlavə, burada çox maraqlı söhbətlər olur. Bu qədər şov əhli olan yerdə gəl bir söhbətlər olmasın da. Növbə gəldi günün qəhrəmanı, layihənin ideya müəllifi rəqqasə Fatiməyə. Çoxdan istədiyim bir proyekti ərsiyə gətirəcəm və bu proyektdə özünüz gördünüz ki, inşallah sizin tamaşaçılar da görəcək ki, bu proyektdə bir 15 dənə tanımış simalar yer alacaq. Fatimə, öz aramızda bu şov əhli ilə işləmək hər adamın işi deyil. Məsuliyyətdir, böyük məsuliyyətdir və hər kəsin kaprizi var, hər kəsin öz nazı var və bunların hər bir nazı, kaprizi mənim üstümdədir. Və mən çalışıram ki, əsəblərimi toplayım. Deyəsən, bizim rəqqasələr Şahrux xana aşıqlərdilər. Yəni, heç kim düşünməsin ki, mən Hindistanın ya Şahruxanın bir fanatıyam ya neysə, yox. Mən bunu demişdim, mən fanatı deyirəm. Sadəcə olaraq, mən də sevirəm Hind musiqisini, Hind rəqslərini, belə deyim də, bir ifaçısı kimi bir rəqs etdiyimə görə. Bu layihədə iştirak edib məşqə gəlməyən tanınmış simanı elə Fatimə özü açıqladı. Samirə düzdür, gəlməyib elə məşqə. Bir dəfə də gəlməyib, indi də Moskva səfərindədir. Fatimə, sənə sevə-sevə hazırlaşdığın bu əziyyətli layihən və dəymə düşər şov əhli ilə səbir və uğur diləyirik. Bu həftə Aybəniz Saşmova Facebook fanatları ilə maraqlı görüş keçirdi. Görüşdən sonra Aybəniz xanım qızı Aynişan haqqında hər kəsi maraqlandıran suallara da açıqlama verdi. Gözəl sənətkarımız Aybəniz Haşımova görünməmiş bir işə imza atdı. Haşımova Facebook sosial şəbəkəsində dostları ilə görüşdü. Görüşdə iştirak edən Aybəniz xanımın fanatları onunla mahnı da ifa etdilər. Xoşərimdir keçirmə, bunalıqdır keçirmə. Fanatları ilə görüşdən sonra Aybəniz xanım şov məkan kameralarına maraqlı açıqlamalar verdi. Tez-tez müxtəlif xəbər portallarında Aybəniz xanımın qızı Aynişanın nişanlanması xəbərləri sənətkarı əsəbləşdirdi. Adı bezdim də mən, adı bezdim də mən. Hə, hirslənirəm. Əvvəllər biraz deyirdim ki, bunlar niyə bilinir? Sonra görəm, yox, elə bunlar istəyir ki, bu qız tez ərə geçsin. Ay, gedəcək də darıq, mən gedəcək. Bu kimi xəbərlərdən yorulan sənətkarımız şov məkana açıqlama verdi. Bəli, anadan gəlmə nişanlıdır, Allahına nişanlıdır, anasına nişanlıdır, atasına, sevdiyi əzizlərinə, doğmalarına və xalqına nişanlıdır. Amma inşallah Allah hamının balasını xoşbaxt eləsin.
öz qisməti çıxanda onu biz niyə gizlədək ki? O seçdiyi insan heç kimin qarşısında gizlənəcək adam olmayacaq. Onun dediyi bu sözlər kimə ünvanlandı? Bugün bu müğənni ilə şəkil çəkdirdi. Deməli o saat o müğənniyə nişanladı. Ayıbdır. Bizim şəkilimiz, dostluğumuz hamı ilə ola bilər. Bu başqa bir şeydir. Amma həyat da tamam başqa bir şeydir. İnşallah onun həyatı qurulanda hamı görəcək ki, Aynişan kimlə həyat qurdu. Bu arada Aybəniz xanımdan qızı Aynişana hansı qadağalar qoyduğunu soruşduq. Qadağa qoymamışam əslində Aynişana heç. Aynişan artıq özü formalaşıbdır mənim xarakterimin ətrafında. Artıq Aynişan özü yaxşı bilir ki, nəyi necə etməlidir. Aybəniz xanım, biz də sizə can sağlığı, qızınız Aynişana xoşbəxtlik diləyib keçə, fanatlarla görüşə. Aybəniz xanım, maraqlıdır. Facebook dostlarınızla görüşmək istəyi hardandır? Birdən gəldi fikrimə düzü ki, görüşüm dostlarımızdan, Facebookda olan dostlarımızdan. Yəni, bu real olsun da. 5000 var. Orada hələ bir 5000-də gözləyir qəbul etməyimi. Mən çox utanıram onları qəbul edə bilmədiyimə görə. Maraqlıdır. Sosial şəbəkələrə heyranlıq ardandım. Mən o mamalardanam ki, nəyaran qalıram. Görüm uşaqlar orada nə işlə məşğuldur, nə inir. Gəlirəm şəkillərini hamısını baxıram, görüm kim nə şəkil qoyubdur ora. Hələ də Facebook sosial şəbəkəsindən Aybəniz xanımın cavabını gözləyənlər. Gözünüz bizdə olsun. Çox yazıblar. Həddindən artıq, biz sizə qədər mesaj var orada, çoxdur. Həm də ümumiyyətlə, biraz o qədər də fəal görünməyimə baxmayın. O qədər də çox bilmirəm hələ, çox şeyləri orada. Hər zaman uğurlu sənətkar olaraq biz də sizə uzun ömür, can sağlığı diləyirik. Təki səhnəmizdən heç bir zaman əksik olmayasız. Bugünlük şu aləminin həftəlik xəbərlərindən bu qədər. Ulduzlar qədər əl çatmaz olan tanınmışların növbəti xəbərlərini öyrənmək istəyirsinizsə, gələn həftə eyni saatda bizi gözləyin. Getməmişdən öncə bizə çəkilişdə göstərdikləri köməyə görə Lake Palace otelə təşəkkürlər. Hələlik. Həm şov, həm də xəbər var. Hər sənətçini bizdən xəbər al. Bizim məkana bax, kimin səfəri var. Kimə söz attılar, baxdı durdu lal. İki dost arasına nədən yardı qar. Gör hansı unduza ölkə gəldi dar. Kim kimə düşmən, kim kimə dostu. Kim düz tənqidi, səhv yerə yozdu.